Salam aleykum, hardayam? Deməli, Sultəpənin özündəyəm. Çiçəkdə yox ha, Sultəpənin özündə. Bir dənə sizin 4 yoldan aşağı düşdün, 40-cı bölmə tərəfdə. Şəxsi tikili, 3 otaqlı, normal, qiyməti normaldır. 2 dənə pəncərəsi var zalında. Zalın ölçüsü çox böyükdür. Gəlin bu yataq otağı ilə də tanış olaq. Yataq otağı da genişliyinə görə bəzi evlərin zallarından da daha böyükdür. Bunu bölüb 2 otaq kimi istifadə edə bilərsən. Onda 4 otaq olacaq. O ölçüyə bax. Ölçüsü çox genişdir. Qiyməti hamısından yaxşıdır. Valla bir-iki gündə bu kvadratda Sultəpədə ev tapmaq çətin məsələdir. Yəni Wi-Fi-nə qazı, suyu, işığı, şotçikləri hamısı var. Buradan da gəldi. Bir dənə də burada yataq otağıdır. Bunun ölçüsü normaldır. Qoşa daşdır. Yəni Sultəpədə bir-iki gündə bax pəncərə arası məsafədə var. Yəni zabor tutmur. Məsafə hava işləyir. Arxası da özünə aiddir. Yəni qiymətinə görə normal qiyməti. Sultəpədə bu qiymətə evlər çətin çıxır. Özü endirimi də var ha. Evin qiymətini deyim 67.000 manatadır. 67.000 manat. Real puldan gəl, endirim də var. Amma evin üstündə. Bir dənə buradan da gəldi. Burada da bir dənə mətbəxlidir. Ölçülər yaxşıdır. Hamam sanuzelidir. O da orta təmirdir. Yəni Sultəpəyə görə dəyər qiymətli. Yeri gözəl yerdə. 40-cı bölməyə çatmamış poçt var burada. Yəni burada yaşayanlar bilir. Məhəllə də gözəl məhəllədir. Böyürbaşı hamısı villalardır. Bir də həyəti ilə tanış olaq. Həyəti genişdir. Qarşısı navesdir. Navesin ölçüsü böyüdür. Üstü paketli. Üstünün burası navesini düz eləyib. Həyətinə rahatlıqla maşın daxil olur. Bax belə. Daxil olur. Plus da ki, burada bir dənə qonaqlıq vermək yekə böyük həyətin qalır. Kürsülüdür, baxın. Buradan 2 daş, buradan da 3 daş. Ümumilikdə 3, 2, 6 daş elədir. 6 daş. Yəni əlaqə saxlayın bu qiymətə görə ideal variantda. Yəni axşamın işıqları yananda həyət işıqlıq olur. Çöldə də hamam su var. Yəni burada sudan baxın, yəni Sultəpədə su var. Məhəllə də normal məhəllədir. Yəni yaşayışın sırf içindədir. Yəni əlaqə saxlayın, sakit məhəllənin içindədir. Yəni əlaqə saxlayın. Böyürbaşı hamısı normal, baqat evlərdir. Qiymətinə görə dəyər qiymətdir. Sağ olun.